Göygöl rayonu ərazisində fəaliyyət göstərən meteoroloji Doppler radiolokatorundan izlənilən atmosfer proseslərinə əsasən 20 iyul saat 12 radələrində 250 kilometrlik radiuslu ərazidə yağmursuz, dəyişkən buludlu hava şəraiti qeydə alınır. Radar məlumatlarına əsasən qərb ərazilərində mülayim cənub-şərq küləyi izlənilir. Radarın proqnostik məhsullarına əsasən yaxın 2 saat ərzində Göygöl rayonunda fəaliyyət göstərən radardan 250 kilometrlik məsafədəki rayonlarda dəyişkən buludlu, əsasən yağmursuz hava şəraitinin davam edəcəyi proqnozlaşdırılır.